Aparıcı Azər Zahid gündəm olan TikTok layihəsi haqqında danışıb. O bu barədə axşam azər açıqlama verib. Azər Zahid deyib ki, təkərdə verilişi ilə sözü gedən platformanı mədənləşdirmək istəyir. Televiziyada şou necədirsə, bizdə də elədir. İşçi həyatımız var, sponsorlarla müqavilə imzalanır, kənardan gələn heyət olur, sosial şəbəkədə çox söz yazırlar. Yayım texnologiyam televiziyadakı kimidir. Avstraliyadan digər xarici ölkələrdən texnika gətirmişəm. TikTok-u hər zaman söyüş yeri kimi tanıyırlar. Mən isə buranı mədənləşdirmək istəyirəm. Sistemi belə qurmuşam ki, televizya kimi olacaq. Flan saatda bu proqram, o bir saatda başqa veriliş başlayacaq. İştirakçılar öz yayımlarında başqa cürdür, mən isə etiqanı qoruyuram. Sosial şəbəkədə eyni anda canlı yayımı 50 min izləyici izləməyib. Bu rəqəmlər hər gün artır. Gün ərzində hesablasaq bizim ümumilikdə 1 milyon izləyicimiz olur. Hazır telekanalı 1 gündə bu qədər insan izləyir. Növbəti buraxılışımızda xarici tərəfçilər olacaq. Türk dili dövlətlərindən iştirakçıları birləşdirib yarışı keçirəcəyəm. Çoxları özləri gəlmək üçün mənə müraciət ediblər. İndi televiziyalar saytlara uduzub. Hazırda sosial şəbəkə hər şeydən birinci gəlir deyirlər 2 gündə atılan hədiyyələrdən 10000 dollar qazanmısız sualına belə cavab verib. Azərbaycan da orada qazanılan pulu çıxartmaq mümkün deyil. İştirakçılara gələn 1-2 milyonluq hədiyyələr sına olmadan geri qalmasınlar deyədir. Bu işin mətbəxini çoxları bilmir. İnsanlar götürüb 10000 dollar günə qazanmağımı yazmaqdansa izləmə rekordumu televiziya formatını sosial şəbəkəyə gətirməyimi yazsınlar. Bunlar virtual məbləğdir tək bir unvana gəlmir bu məbləğ. Onu gəlir kimi də göstərmək olmur. Azərbaycan bank sistemində bu pulu çıxartmaq sistemi yoxdur. Nağdlaşdırmaq olmur. İndi deyirlər Azərbaycanda da TikTokla mülgəmlə bağlanacaq. Onda biz də Türkiyə, Birləşmiş Ərəb Əmirlik və digər dövlətlərdə olduğu kimi onu pul formasında çıxarda biləcəyik.